son 3 ildə işğaldan azad edilən ərazilərdə qarşıya qoyulan prioritet məsələlərdən biri də ərazilərin telekommunikasiya sistemi ilə bərpa edilməsidir. Və bu məqsədlə deyə bilərik ki, artıq Şuşa şəhərində Aztelekom bütün şəhəri internetlə təmin edir. İşğaldan azad edilmiş ərazilərdə aparılan bərpa quruculuq işlərinin əsas tərkib hissəsi olaraq Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən Şuşa şəhərində ilkin olaraq 500 evdə Cipon texnologiyasının tətbiq olunması üçün layihə hazırlanıb və şəbəkə quraşdırılıb. Hazırda Şuşa şəhərində Aztelekomun 99 abunəçisi var. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin təqdim etdiyi onlayn Azərbaycan layihəsi çərçivəsində abunəçilərə 30 megabit saniyədən 100 megabit saniyəyə qədər internet paketləri təklif olunur ki, burada da xidmətlər internet, internet telefoniya, internet telefoniya və televiziya xidmətlərindən ibarətdir. Buyurun, hoş geldiniz. Hoş geldik. İnternet məsələsi Şuşada heç bir problemi yoxdur, deyərdim ki. İnternetdən xəbərləri izləyirik, lazım olan əhəmiyyət kəsb eləyən məsələləri izləyirik. Yəni, bütün internetçi səyahat yoxdur. Bundan sonra həm ölkə daxili şəhər və rayonlardan, həm də ölkə xaricindən Şuşaya zəng edə bilərsiniz. Qeyd edeyim ki, Azərbaycanın digər şəhər və rayonlarından Şuşaya zəng etdikdə 02626 kodundan istifadə edərək zəng etmək mümkündür. Beynəlxalq yığım zamanı isə üstəgəl 994-26-26 yığaraq, 26-26 və nömrə yığaraq zəng etmək mümkündür.